Rusiyanın Varonnoy vilayətinin Yatsika kəndində 11 yaşlı qız 14 yaşlı qardaşından hamilə qalıb. Lvivshot xəbər verir ki, hər iki yeniyetmə Valentina adlı qadın tərəfindən övladlığa götürülüb. Qadın yaşadığı kənddə baş mühasib vəzifəsində işləyib. Övladı olmayan Valentina 8 uşağı öz himayəsinə götürüb Alə pensiya və müavinətlər hesabına yaşayıb, bacı və qardaşın birlikdə oynamasını qadın təbii qarşılayıb, lakin bir müddət sonra həkim müayinəsi zamanı məlum olub ki, 11 yaşlı qız hamiləliyin 15-ci həftəsindədir və abort etmək üçün gecdir. 14 yaşlı oğlanı qəyyumluq üçün bu ailəyə verən şəxsə qarşı cinayət işi açılıb. Məlum olub ki, ötən il uşaqların saxlanılma şəraitini yoxlamağa gələn səlahiyyətli şəxs onların yaşayış şəraitində yol verilən qüsurları görüb, lakin akt tərtib etməkdən boyun qaçırıb.